Astara rayon polis şöbəsinin əməkdaşlarının keçirdiyi növbəti əməliyyat-axtarış tədbirləri nəticəsində narkotik vasitələrin qanunsuz dövrəsində şübhəli bilinən 5 nəfər saxlanılıb. Onlardan 4-dünün oğurluq əməlinində üstü açılıb. Belə ki, keçirilən əməliyyat-axtarış tədbirləri nəticəsində əvvəlcə rayonun Şahalı ağzı kənd sakini Eltun Həsənov saxlanılıb. Şəxsə axtarış zamanı ondan 720 qram narkotik vasitə hirayın aşyarlanaraq götürülüb. Əzəm narkotik istifadə edən Yaşadığım Assare Neşarlı kəndində dəniz piravında gəzəndə bir salofan torbada cazibəli tapdım. Açdım içində baxdım ki, kapus değil. E də apartmanda, evdə, apartmanda pul şişələri, qadılarmanı tutdular. Daha sonra əməliyyat-axtarış tədbirləri nəticəsində Astara şəhər sakini Zamin Əhmədzadənin üzərindən 30 qrama yaxın heroin aşkarlandı. Bundan başqa, Astara rayon polis şöbəsinin narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı keçirdikləri digər əməliyyat-axtarış tədbiri nəticəsində rayon sakinlərı Seyid Ağacabarov, Gulağaquliyev və Bəxtiyar Mirzayev saxlanılıblar. Onların hər birinin üzərindən hazır büklümlərdə qablaşdırılmış narkotik vasitə heroin aşkarolaraq götürülüb. Saxlanılan şəxslərdən Bəxtiyar Mirzayev Gulağa Quliyev, Elton Həsənov və Seydağa Cabbarovun rayonlar arasında müxtəlif ünvanlardan oğurluq etdikləri də müəyyən edilib. Faklarla bağlaraşdırmalar aparılır.